gözlerin aldım ben. Kemende saldı beni. Gitme, gitme, gel güzel yar. Gitme, gitme, gel. İlkin Dövletov, bu bayram akşamında hara gelirik Aylkin? Hamımız İctimai Televiziya karşısında Səs Azərbaycan Doğma Nəğmələrin final şovundayıq. Samirə xanım, necə idi? Bir kəlmə deyəcəm, İlkin, sən bu səhnədən getmə. Həmişə səhnədən. Çox sağ olun. Güləz xanım, siz neçə kəlmə deyəcəksiniz? Səsinə qurban. Özünə qurban. İfana çıxışına qurban. Getmə də, getmə bu səhnədən. Düz deyir də. Artıq nə deyim mən sənə? Sən nələr elədin? Sən nə elədin? Valla, özü dedi. O öz ifasıyla nə lazımdır dedi. İlqar, sən nə elmişsən, ay İlqar?